Salam kanalı için Efrin'de ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Dekabrın 13-də Rusiya sülh məramları tərəfindən Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin 2020-ci il 10 noyabr tarixli birgə bəyanatında nəzərdə tutulmuş hüdudları aşan yeni xəritə yayıldı. Azərbaycanın kəskin etirazından sonra Rusiya sülh məramları tərəfindən dekabrın 13-də yayımlanan xəritə dəyişdirildi. Xəritədə Rusiya sülh məramlarının nəzarət etdiyi kimi göstərilən bəzi ərazilər 10 noyabr bəyanatına əsasən Azərbaycan ordusunun nəzarətindəydi. Və buna görə də həmin xəritə həqiqət əks etdirmirdi. Azərbaycan dərhal buna kəskin etirazını bildirərək Rusiya sülh məramlarının üçtərəfli sazişin müddualarını pozduğunu bəyan etdi. Eyni zamanda Qarabağda yaranan gərginliyin arxasında Rusiyanın dayanması barədə şübhələrin olduğu açıq mətnlə ifadə edildi. Söhbət Qarabağda azmış və ya qalmış kimi təqdim olunan erməni silahlı dəstələrinin törətdiyi təxribatdan gedir. Azərbaycan humanizm nümayiş etdirərək onların çıxması üçün şərait yaratsa da erməni silahlıları orada möhkəmlənməyə çalışıblar. Xocavənd rayonunun köhnə tağlar və Çaylaqqala kəndlərində gizlənmiş erməni terrorçuları isə Azərbaycan ordusunun əskərlərinə və mülkü şəxslərə qarşı hücumlar edib, nəticədə ölən və yaralananlar olub. Bölgədə sülhün qorunmasına məsul olan Rusiya sülh məramları isə bunu görməzdən gəlməklə missiyalarını yerinə yetirməyə həvəs göstərməyiblər. Baxmayaraq ki, Azərbaycan dərhal sülh məramlarla əlaqə saxlayaraq məsələnin ciddiliyini onların diqqətinə çatdırıb. Bundan sonra isə Bakı antiterror əməliyyatı keçirərək həmin əraziləri terrorçulardan təmizləyib. Bu hadisə çoxsaylı mülahisələrə səbəb olub. Ekspertlər hesab edir ki, erməni terrorçularının hücumu İrəvanın təhriki ilə deyil, bölgədə öz maraqlarına uyğun status-quo yaratmağa çalışan Kremlin dəstəyi ilə baş verib. Bu olayın ardınca reallığı əks etdirməyən xəritənin ortaya çıxması Moskvanın gərginlikdən maraqlı olduğuna dair şübhələri bir qədər artırıb və Rusiya sülh məramlarının bölgədən çıxarılması gündəmə gəlib. Hətta bununla əlaqədar petisiya da yaradılıb. Azərbaycanın dirənişi həqiqəti əks etdirməyən xəritənin yenisi ilə əvəzlənməsinə səbəb olub. Rusiya sülh məramları əvvəlki xəritədə nəzarətə aldıqları əraziləri geri qaytarıblar. ATƏT-in Minsk qrupunun həmsədrləri Bakı və Yerevana səfərlərinin yekunlarına dair bəyanat yayımlayıblar. Bəyanatda deyilir, Fransalı həmsədr Stefan Visconti və Amerikalı həmsədr Andrew Schofer dekabrın 12-sində və 13-ündə Bakıya və dekabrın 13-ündə və 14-ündə Yerevana səfər ediblər. Bakıda onlar Prezident İlham Əliyev tərəfindən qəbul edilib və Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşüblər. Yerevanda onları Başnazir Paşinyan və Xarici İşlər Naziri Ayvazyan qəbul edib. Rusiyalı həmsədir Igor Popov səfərdə iştirak edə bilmədiyinə görə Bakıda Rusiya Federasiyasını Rusiyanın səfiri Mikhail Bacharnikov, Yerevanda isə Rusiyanın işlər vəkili Aleksey Snegubov təmsil edib. Həmsədirlər həmçinin Beynəlxalq Qızıl Xaç Komitəsinin və BMT-nin agentliklərinin regionda fəaliyyət göstərən nümayəndələri ilə görüşüblər. Fəaliyyətdə olan sədrin şəxsi nümayəndəsi Andrey Kashbirşikdə bütün görüşlərdə iştirak edib. Hər iki paytaxtda tərəflər yerlərdə vəziyyətə qiymət veriblər və gələn il həmsədirlərlə qarşılıqlı fəaliyyətlə bağlı gözləntilərini dilə gətiriblər. Yeni reallıqları nəzərə alan həmsədirlər regionda sülh, sabitlik və inkişafa yardım və həll edilməmiş məsələlərin həlli məqsədi ilə tərəflərlə konstruktiv qarşılıqlı fəaliyyətə dəyişməz sadiqliklərini təsdiq ediblər. Həmsədirlər həmçinin görüşlər zamanı qaldırılmış məsələlərlə bağlı tərəflər arasında müzakirə edilməsi üçün konkret təkliflər təqdim etmək öhdəliyi götürüblər. Bu yaxınlarda tələfata səbəb olmuş insidentlərlə bağlı məlumatlara toxunan həmsədirlər tərəfləri öhdəliklərinə uyğun olaraq vəziyyətin sabitləşməsi üçün əlavə tədbirlər görməyə çağırıblar. Həmsədirlər Ermənistanı və Azərbaycanı bütün saxlanılan şəxslərin dəyişdirilməsi
etdirilməsini mümkün qədər tez başa çatdırmağa və meydlərin kimliyinin müəyyən edilməsini və vətənə qaytarılmasını sürətləndirməyə çağırıblar. Minsk qrupunun həmsədri olan ölkələrin dekabrın 3-də İranda verdikləri bəyanata istinad edən həmsədrlər qalan bütün əsas məsələlərin hərtərəfli və sabit həli ilə bağlı vahid mövqelərini təsdiq edirlər. Həmsədrlər və tərəflər daha müsbət mühit yaradılması üçün təxribat xarakterli ritorikanın azalmasının əhəmiyyətini qeyd ediblər. Həmsədrlər və tərəflər münaqişədən ziyan çəkmiş əhaliyə humanitar yardım göstərilməsi, habelə mədəni və dini irsin qorunması üçün beynəlxalq təşkilatlarla qarşılıqlı əməkdaşlığın əhəmiyyətini qeyd ediblər. Koronavirusa qarşı vaksinasiya pulsuz həyata keçiriləcək. Bunu operativ qərargahın bugün keçirilən briefingində Səhiyyə Nazirinin müavini Viktor Qasımov deyib. İlkin olaraq səhiyyə işçilərinə və 65 yaşdan yuxarı şəxslərə koronavirusa qarşı vaksinlərin vurulması nəzərdə tutulur. Dünyada da bu cür təcrübədən istifadə edilib. Ramin Bayramlının sözlərinə görə, anticisimlər ikinci dozadan ən azı 2-3 həftə keçəndən sonra yaranır. Bu baxımdan rahatlaşmaq olmaz. Elmi tədqiqat tibbi profilaktika İnstitutun direktoru Profesör Aydil Allahverdiyev qeyd edib ki, bir ailədə biri koronavirusa yoluxsa, digəri yoluxmaya bilər. Bu, yenə də immun sisteminə bağlıdır. Vaksinasiya olunan şəxsdə anticisimlərin nə qədər müddət davam etməsi o şəxsin immun sistemindən asılı olacaq. Birində çox ola bilər, birində isə az. Hətta eləsi ola bilər ki, anticisim yaranmaya. Vaksinasiya olmaq virusu öldürmək demək deyil, virusun aktivliyini dayandırmaq, qarşısını almaq deməkdir. Ona görə də vaksinasiyadan sonra da bir müddət maskadan istifadə olunması tövsiyə olunur. Bu arada Azərbaycanda bugün koronavirus infeksiyasına 4273 yeni yoluxma faktı qeydə alınıb, 4164 nəfər isə müalicə olunaraq evə buraxılıb. Son sutka ərzində 41 nəfər isə COVID-19 virusundan vəfat edib. ABŞ Rusiyadan S-400 sistemləri aldığına görə Türkiyəyə sanksiya tətbiq edib. ABŞ Xəzinə Nazirliyi, Türkiyənin Müdafiə Sənayesi Nazirliyi və Nazir İsmail Damirə qarşı sanksiya tətbiq edib. Komitə ilə əlaqəli daha 3 Türkiyə vətəndaşı da qara siyahıya əlavə edilib. Türkiyənin Müdafiə Sənaye Nazirliyi ABŞ-dan bundan sonra ixrac lisensiyası ala bilməyəcək, həmçinin Amerikanın maliyyə təşkilatlarından və beynəlxalq təşkilatlardan da kredit ala bilməyəcək. Türkiyə rəsmiləri isə sanksiyalara görə ABŞ-a cavab verəcəyini bildirib. ABŞ-ın Türkiyəyə qarşı bitərəfli sanksiyalarını daxil olduğu S-400 hava müdafiə sistemlərinin tədarükü ilə əlaqədar bugün açıqladığı qərarı qınayırıq və rədd edirik deyə Türkiyə bildirib. Türkiyə rəsmiləri isə sanksiyalara görə ABŞ-a cavab verəcəyini bildirib. Rəsmilər ABŞ-ın bu məsələni dialoq yolu ilə həll etmək təklifinə razılaşmayaraq bitərəfli sanksiyalara əl atdığını bildirib. ABŞ-ın bugün elan edilmiş ədalətsiz qərarına yenidən baxmağa dəvət ediblər. Türkiyənin Müdafiə Naziri Hulusi Akar ABŞ-ın S-400 sistemlərinin alınması səbəbindən Türkiyəyə qarşı tətbiq etdiyi sanksiyalara münasibət bildirib. Hulusi Akar sanksiyaları müttəfiqliyə mövcud hərbi və siyasi reallığa zidd olduğunu bildirib. Stat, ölkəmizin S-400 uzun mənzilli hava və raketdən müdafiə sistemini təmin etməsi səbəbindən ABŞ-ın ittifaqla mövcud hərbi siyasi gerçəkliklərə uyğun olmayan sanksiya qərarını qınayırıq. Aydındır ki, NATO üzvü olan bir ölkəyə sanksiya tətbiq etmək təkcə müttəfiqlik ruhuna ziyan vurmayacaq, həm də müttəfiqlər arasındakı inamı sarsıdacaq. Statın sonu. Akar Türkiyənin hava hücumu təhdidi altında olduğunu və hava müdafiəsinin təmin olunması da daxil olmaqla 83 milyon vətəndaşın təhlükəsizliyi üçün lazımlı olan bütün tədbirlərin görülməsinin zəruri olduğunu qeyd edib. Ukrayna və Türkiyə hücum pilotsuz təyyarələrinin istehsalı ilə bağlı müqavilə imzalayıb. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Ukraynanın Müdafiə Naziri Andrey Taran bildirib ki, Türk şirkətləri ilə texnologiya transferi və Ukrayna Silahlı Qüvvələrinin ehtiyacları üçün korvet və pilotsuz hücum sistemləri istehsalına dair müqavilələr imzalanıb. Sənəd Türkiyənin Müdafiə Sənayesi İdarəsinin prezidenti İsmail Dəmirin başçılıq etdiyi nümayəndə heyətinin Ukraynaya səfəri zamanı imzalanıb. Xatırladaq ki, 2019-cu ildə Kiyev Türkiyənin Roketsan şirkətindən Bayraktar T-2 alaraq test edib. Qeyri rəsmi məlumata görə bu müqavilənin məbləği 69 milyon dollar olub.
Türkiye'de yeni növ koronavirus səbəbiylə 4 günlük komendant saat elan olunub. Türkiye mətbuatı xəbər verir ki, Türkiye Prezidenti Recep Tayyip Erdoğan 31 dekabr axşamından 4 yanvar səhər saatlarına qədər komendant saati elan olunduğunu bildirib. Bu qərar yeni il şənliklərində koronavirusun yayılmasının qarşısını alması məqsədi daşıyır. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərərgah rəisi Ovik Qasparyan Baş Nazir Nikol Paşinyanın əmrinə məhəl qoymayıb. Bunu Ermənistanın Rapark qəzeti yazıb. Mətbuat orqanı bildirib ki, bu məlumatı Müdafiə Nazirliyindəki etibarlı mənbədən əldə edib. Xəbərdə qeyd olunur ki, bir neçə gün əvvəl Baş Nazir Nikol Paşinyan Onik Qasparyanla əlaqə saxlayıb və xüsusi əhəmiyyətli obyektlərin qorunmasını təmin etmək üçün onun bir əmri ilə qoşunları şəhərə endirməyə hazır saxlamasını deyib. Qasparyan isə bildirib ki, Baş Qərərgah rəisi olduğu müddətdə ordunun daxili siyasi proseslərə qarışmasına və şəhərə gətirilməsinə icazə verməyəcək. Qəzetin verdiyi məlumata görə söhbət bununla da yekunlaşıb. Bundan sonra Qasparyan Müdafiə Naziri Vaqaşaq Harturyanla əlaqə saxlayıb və bəhsi keçən dialoq barəsində ona məlumat verib. Həmçinin ondan Paşinyanın eyni əmri ona verdiyi təqdirdə bu əmri yerinə yetirib yetirməyəcəyi barədə soruşub. Nazir isə bu barədə baş nazirlə danışacağına söz verib. Xatırladaq ki, erməni jurnalist və News Media Holdingin qurucusu Aram Qabriyelyan bir neçə gün bundan əvvəl bu barədə yazmışdı. O, həkimlərin təhlükəsizlik işçilərinə verdiyi yeganə tövsiyə Paşinyanın içməsinə icazə verməmək və pis xəbərlərdən təcrid etməkdir deyə qeyd etmişdi. Dünən Hadrut barədə işidən kimi əməkdaşlardan birini çağırıb telefonla kiməsə zəng etdi. Əsəbi halda danışdı. Telefonu qoyduqdan sonra qışqırmağa başladı. Onik Qasparyanı xain kimi qovacağını deyirdi. Hökumət binasındakı polis, şəxsi təhlükəsizlik, müavinlər, təcili yardım həkimləri ora-bura qaçırdılar. Nikol isə dayanmadan qışqırırdı deyə jurnalist öz yazısında qeyd etmişdi. Vətəndaşların hüquqlarını pozmaqla korrupsiya törədən vəzifəli şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilmələri istiqamətdə prokurorluq orqanları tərəfindən həyata keçirilən məqsədi yönlü və ardıcıl tədbirlər davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə belə tədbirlərdən biri Kim Ağcabədi rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin direktoru vəzifəsində işləyən Tahirov Fövzi Tahirovunun qanunsuz əməlləri ilə əlaqədar keçirilən təxirə salınmaz əməliyyat tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Aparılmış əməliyyat istintaq tədbirləri ilə Fövzi Tahirovun qeyd olunan vəzifədə işləməklə Həkim Məsləhət Komissiyasının sədri səlahiyyətlərini həyata keçirərkən xəstəxananın digər vəzifəli şəxsləri ilə qabaqcadan əlbir olmaqla 2020-ci ilin əvvəllərindən 30 noyabr 2020-ci il tarixinədək olan müddət ərzində əlillik əlamətləri olan şəxslərə əlillik dərəcəsinin müəyyən edilməsi məqsədi ilə həmin xəstələrin sənədlərinin aidiyyatı qurumlara göndərilməsi müqabilində ayrı-ayrı şəxslərdən sözü gedən müəssisədə Ailə Sağlamlıq Şöbəsinin müdiri vəzifəsində işləyən Bəşirova Məhbubə Mübariz qızı vasitəsilə xəstəxananın inzibati binasındakı xidməti otağında ümumilikdə 10.000 manat, xəstəxananın baş mühasibi Abbasov Nizami Əşrəf oğlu vasitəsilə ümumilikdə 5.300 manat, ha belə qeydiyyatçı vəzifəsində işləyən Ağayeva Fatma Cahid qızı vasitəsilə ümumilikdə xeyli məbləğdə pul vəsaitini rüşvət qismində alaraq həmin pulu qabaqcadan əlbir olduğu şəxslərlə aralarında bölməklə şəxsi ehtiyaclarına sərf etməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edilənlərlə əlaqədar baş idarənin əməkdaşları tərəfindən Fövzi Tahirovun xidməti otağına və avtomobilinə baxış keçirilərkən iş üçün mühüm əhəmiyyət kəsb edən sosial kartlar, pul vasitələri və müxtəlif əlyazma qeydləri aparılmış bloknotlar aşkar edilərək sübut qismində götürülüb. Fövzi Tahirova Cinayət Məcəlləsinin 311.3.1, 311.3.2 və 311.3.3 maddələri ilə cinayət işi açılıb. Fövzi Tahirov barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.